Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Bir neçə ay öncə ağır vəziyyətdə Avropa ölkələrindən birinə aparılan tanınmış meyxanaçı Ələkbər Yasamallı Bakıya qayıdıb. Bakı Post Azın məlumatına görə onun çox çəki itirdiyi vəziyyətinin ağır olduğu deyilir. Hatırladık ki, Ələkbər Yasamallı narkotik asıllığından əziyyət çəkirdi. O, bu bəladan qurtulmaq üçün xaricə getmişdi.